Sədarət ticarət mərkəzində baş verən yanğın artıq məhdudlaşdırılıb. Yanğında 5 nəfər tüstüdən zəhərlənib, 1 nəfər isə yüngül xəsarət alıb. İlkin məlumata görə yanğın başlayan korpusda 60-a yaxın mağaza tamamilə yanıb. Onlardan ikisi 160 kvadrat metrlik ayaqqabı mağazasıdır. Bunu açıqlamasında Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəisi Gülçin Mehdiyeva deyib. Mehdiyevanın sözlərinə görə səhər saatlarında başlayan yanğının söndürülməsinə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilasetmə Xidmətinin canlı qüvvəsi və texnikası cəlb olunub.